Hər kəsə salam əziz dostlar. Всем привет, дорогие друзья. Şəhərin mərkəzində, торговый центрində evimiz çıxıb satışa, sizə evdən tanış edəcəm. Город Баку, центр города, торговый центр, квартира продается. Идем посмотрим. Gedək baxaq. Baxın, yaşayış bu binanın birinci mərtəbəsindədir. Вот это здание, первый этажы. Давай, заходим. Gəlin keçək. Gəl keç. Gəl göstər. Qeyd edək ki, evdə yaşayış var. Там люди живут, поэтому вы не обращайте внимания ну, на вещи. Gözə görünən əşyalara siz yəni ki, fikir verməyin. Yəni, evdə yaşayış var, yəni qeyd edirəm. Gəl. Gəl, gəl, gəl. Gəl. Buradan gəlirsiniz. Balaca bir məhəlləmiz var. Balaca bir məhəllədir. Məhəllədən yaşayış buradadır. Buyur, keç, zəhmət olmasa, заходи, пожалуйста. Mənzilimizin sağ tərəfində bizi кухня qarşılayır. Gözəl dizayn edilib. Mənzilimiz əşyalı satılır. Buyurun. İkinci mərtəbədə спальня miz var. Onu sizə sonra göstərəcəm. Mənzilimizin sol tərəfində giriş hissədə душевой комната və санузел yerləşir. Отдельный. Buyurun. Gəlin indi sizə ikinci mərtəbəni göstərim. İkinci mərtəbə tavan hündürlüyü 2 metr 15 sm, общий hündürlüyü 4 metr 30 sm. Общая высота 4 metr 30 sm. Buyur ki, zəhmət olmasa o otaqları sizə göstərim. Mənzilimizin giriş hissəsindən burada bir bizi qonaq otağı var. Onu çək zəhmət olmasa, buyur çək. Qeyd edək ki, mənzilimizdə dolab, şkafçı yığılıb, çünki yer tutmasın deyə özünüz görürsünüz. Внутри стена, какая красота, смотрите. Еще один комната. Buyur ki, zəhmət olmasa. O biri otaqda olduğu kimi burada da şkaf, dolab, divarçı yığılıb. Gözəldir. Və burada bir otağımız var. Onu çək zəhmət olmasa. Qeyd edək ki, mənzilimizin qiyməti 289 min deyilir. Real müştərimizə inşallah endirim olacaq. Цена 289 тысяч, реальный покупатель, конечно же, будет скидка. Общая площадь 360 квадрат, двухкомнатный, каждая комната есть отдельная спальня. İki otaqdır, hər otağın отдельный спальня sı var, 60 kvadrat. Sənəd kupça, çıxarış. Buyur, keç, zəhmət zalı çək. Kimin nə sualı olsa, səhifədə bütün nömrələri yerləşdirəcək.